Ta gidene kadar. Yani ki görüş yeri bizde bu adet çöker. Kameranı söndürən kimi hamı dedi ki, mən filan yerdə görüşürdüm orada. Məhdurlaşırdıq, bulaqdan zatsa su içirdik. Allah ömür versin baba. Çok burada mən bir dənə köhnə sandıq gördüm, o kimin sandığıdır. Sandıq kimin sandığıdır? Sandıq, o da bayağı ev yəsini sandıq. Kim olur? Mən də onun bacısı. O nə? Gələn var. Bəxşiye yana botunə, bəxşiye yana botunə, bəxşiye yana botunə, sizə şəngə, məşəngə, qolu şəkinə, məşəngə, sizə şəngə, məşəngə, qolu şəkinə. Gəlsin bəyin atası bizi yola salsın, qazanmasın eləyə. Lan kimi vermişsiniz qabaqca. Ha, ha. Ha? Ha, eləyiz də. Ha, inşallah. Mən razıyam. Molalan kəndində belə bir adət var ki, qonaqlar gün ortadan gəlirlər. Yiyirlər, içirlər, oynayırlar və axşam tərəfi gedirlər gəlini gətirməyə. Nə pişirmisiniz? Acı mı? Hər şey pişirmiş. Birinci dəfə toya gəlirəm, acı olur. Nə istəsən vardır, çavar ilə, toğ ilə. Mən istəyirəm, cücəflo ləvəngi var, cücəflo ləvəngi. Ötüdür, nə istəsən vardır. Qazanlar içində nə var? Allah mübarək eləsin bu toyu. Mənim daim evindədir, daim oğlanlarıdır. Allah onları həməşə toy qismət elə. Həməşə onlar şadlıqda olsunlar. Sizin toyda mı yemək yaxşıdır? Ha, həməşə. Bu yemək yaxşıdır, sizin toyda. Aşı yox, bizim toyda belə biçirmişdik. Qaliyə biçirmişdik. Ha, aşınır. Ha, aşınır. Ha, ha. O vaxt belə şeylər yox idi. İndi yaxşıyan anələr var, yaxşı. Qaçdırmaq siz qaçmışsınız. Yox, he, qaçmamış. Bir şəhadət nə gedmiş, o vaxt yox idi. Üç gün, üç gecəydi, ha. Gəlsin bəyin atası bizi yola salsın, qazanmasın eləyək. Lan kimi vermişsiniz qabaqca da? Ha, ha, o bizim xalatdır. O xalatdır, elə onların xalatıdır. Mənim yoxa sizə öncə, mən neyirəm o pulu? Bu elə onların xalatıdır. Mən qazanmasını eləyirəm. Həmişə toya gələsən. Sağ olun, çox sağ olun. Sən hara gedirsiniz belə? Belə toya. Nə gətirmisiniz baxın? Bu da. Konfet. Bəy tərəfi olacaq bu yer. Yox, bunu xalat qoyaram sonra bəy. Hə? Oxşar. Bu da şirniyyatlardır. Can ayın əni. Və bunun içində nədir? Uşaqla. Uşaqla gəlmişsiniz. Ha. Ha. Toya qurban olun, bu toya. Toyda oynayanlar, boyuna qurban olun. Etmə daha sən zülüm, anlaram zülüm, zülüm. Etmə daha sən zülüm, anlaram zülüm, zülüm. Sevirəm səni gülüm, səni sevirəm. Bugün hələ toy təzə başlayıb, yəni hələ pul yığmamışıq da. Deyə açın dəftəri görə cəmaat nə qədər yazdı. Qəşən pul yalıb yazmışsa. Atıblar yazmışıq da, atmasınlar yazmazdı. Evimizdə qaynar qazanı, körpə səsin. Qaynar qazanı, körpə səsin, azanın səsin Allah əsliyə etməsin. Amin. Tərtib etdi Abbasov Məlik. Bəli, Abbasov Məlik. Nə qədər yığmışsınız? Hanı siflama, çamadan, hanı? Gördük, siz gəlmişsiniz, ona görə yığışdıq. Ağlımı başımdan almışam mənim.
özüm sendedir. Güzeldir cemalın Aytalış kızı. Ağlımı başımdan almasan beni, yenedir hayalın Aytalış kızı. Bu günleri Gözel Meclisimizde Gözel TV'nin güzel bir lahiyesi olan Enene Boğçasından gelirler güzel insanlar, güzel afarızımız Leyla Hanım buradadır. Bir de alkışlayalım kollektifi, güzel bir grubu. Ve ilişimizin baş sponsoru Azerçay'dı. Azerçay bu toy sahibine de geçen çaylar gönderip ki dağ suyundan geçen bir pürenli çay demleyip konaklara versinler. Mercanım min bir derdin dermanı çay çay çay. Min bir derdin dermanı çay çay çay. Armudu istekanda çay. Üreğimiz yananda çay. Dağdısan ağrısan çay çay çay. Etirlisan da... Azer çay, doğma çay. Ay baba, bu kendin en çok yaşayan neçe yaş olur? Onu yüzden çok olup. Haşlar yaşa yakınım. Haşlar neçencindendir? Haşlar yaşınız var maşallah. Vali. Allah ömür versin. Vaziyet. Yaşınıza gelin. Şükür Allah'ın vaziyetim yakışıdır. Maşallah, maşallah. Yumruk yaşıyorum. Bana yakışı bakıyorum. Kim bakır size? Benim kızım, navalarım. Hanım sağdı. Yok, hanım rahmete gir. Allah rahmet eylesin. Çoktan olur. Bali, 5 yıl, 6 yıl olur. Sen niye evlenmezsin? Evlenmirler. Evlendirmirler sizi. Yok, iyi özüm evlen. Hanım da olsa bir 10 yılda olsa bakar. Haydi, hanım olsa bir yılda çözüm niyaz ederim. Bir kapat başıma bırak. Şimdi kapat başıma değmeyin. Hele cümle geçirem. Pobre hanım beğenmişti kapat zor. Yok, vurmayayım. Allah onu rahmet eylesin. Allah rahmet eylesin. Neçin uşağınız var? Uşağım bir tane kızım var. Bir tane kızımız var. 11 tane, o da 11 tane ne var? Yaşlı iğne hanım. O da bu yanda, bu da bu yanda. Köyde yok. Bayağı mı zaten? Bırak, bırak. Bırak, bırak. Bırak, bırak. Bırak, bırak. Hele bir tane uşağım var. 11 ne var? He? Uşağım var. Benim de. Ha. İnşallah. Ben razıyam. Gelir sabın bu madusun aşkında dolandır bağda sabın bu madusun aşkında dolandır bağda ömrümüzün hasreti meyle gitmesin bağda ablam ablam. Aksakal baba, Nurani baba, o evin ışığına ihtiyacı. Hansı evde varsa, ağ bir çay nene, hak bir çay nene, o evin aşığına ihtiyacı. Baba perde saklar kızdan gelinden, nenelerin bal süzüler dilinden, nevesin yedirer iki eliyle. Çengele bıçağa ne ihtiyacı? Ömrün neve çağı mübarek olsun.
Neve toyu mübarek olsun. Nenenin gözleri aydın olsun. Hele hemşe böyle şu güzel kalasan, bednezerden uzak olasan. Neveler, neticeler toy göresen. Avala hamuzuna teşekkür ederim. Teşekkür ederim hamuza, minnettarım hamuza. Çok sağ olun. Çok sağ olun. Bugün benim nevem Gavrun toy günüdür. Benim için büyük alametler gündür. Bu yaşta neve netice toyu görmek. Çok şükür Allah'a. Allah Teala bana ömür verir. Bu neve netice toyu görürüm. Ben Allah'ıma minnettarım. Allah'ıma şükür ederim.